Ürümçi Xaba köçüsüğü jaylaşqan uzun yıllık təcrübəge ige Sabira Sağlamlıqını əslik gəltürüş mərkəzi 100 xıldın artıq sağlamlıq məhsulatları və 60 xıldın artıq sağlamlıqını əslik gəltürüş türləri bilən danlıq bolub, toğutdən kinki kütünüş və tənşəş, bəl qorsaq teniş, zımat teniş, seyriş, bəl boyun umurtlu kesəliginin aldın iliş və uğulaş, ayalla kesəliklərinin aldın iliş, oruxultuş, bəldik içimli birlik itimdə əslik gəltürüş və dağsəbkün davalaş qatarlıq teri asraş, yüz terini kötürüş, yaşartış qatarlıq mülazimətlərini ünümlik, ölçəmlik qılırgan bolub, uzun yıllık təcrübədən ötken kozır məhsulatının altın çamğır işçimliği və çaşbər çaş çıxırış talqını ünümü bilən istimalcılar işçidi dağınlıq. Sabira Sağlamlıq Mərkəzi kütünüşünüzdeki ən yaxşı talışınız bulalaydı.